1990-cı il yanvarın 20-sində baş vermiş qanlı hadisədən 32 il ötür. Hər il ümumxalq hüzün günü kimi geniş qeyd edilən 20 yanvar faciəsi Azərbaycan Respublikası müstəqilliyi uğrunda mübarizə tarixinə qəhrəmanlıq səhifəsi kimi daxil olmuşdur. Həmin gün Azərbaycan xalqının azadlıq uğrunda mübarizliyini təcəssüm etdirir. Sovet İttifaqında uzun müddət davam edən durğunluq tədricən iqtisadi böhran ilə əvəz olunmuşdu. Vətəndaşların sosial vəziyyətini yaxşılaşdırması üçün hökumət tərəfindən əməli tədbirlərin görülməməsi və digər negativ hallar haqlı narazılığı artırırdı. Digər tərəfdən, Ermənistanın Azərbaycana qarşı ərazi iddiaları və Dağlıq Qarabağda separatizm meyillərinin qızışdırılması onsuz da mürəkkəb olan ictimai-siyasi vəziyyəti daha da gərginləşdirirdi. Sadalanan amillər fonunda Azərbaycan xalqının müstəqillik arzusunun gerçəkləşməsinə zəmin yaradırdı. Beləliklə, bir tərəfdən Azərbaycan xalqının milli azadlıq hərəkatının dirçəlməsi, digər tərəfdən isə ölkə daxilində ictimai-siyasi vəziyyətin kəskinləşməsi Sovet İttifaqının rəhbərliyinə bəhanə verərək Azərbaycana qarşı sərt addımlarını atılması üçün şərait yaratdı. 1990-cı il yanvarın 19-dan 20-sinə keçən gecə Bakıya yeridilən Sovet qoşun hissələri küçələrə çıxıb öz etirazlarını bildirən dinç əhalini ağır texnika və müxtəlif tipli silahlardan atəşə tutdu. Həmin gecə Bakının müxtəlif rayonlarında Sovet əskərləri tərəfindən 121 insan qətlə yetirilmiş və 700-dən artıq vətəndaş yaralanmış və xəsarət almışdır. Ümumilikdə həmin dövrdə 147 nəfər şəhidlik zirvəsinə yüksəlmiş, 700-dən çox yaralının 25-i qadın, 20-si uşaq olmuşdur. Həmin gün xalq faciə və qəhrəmanlığı eyni vaxtda yaşadı. 20 yanvar Azərbaycan tarixinə faciə və qəhrəmanlığın eyni vaxtda yaşandığı nadir səhifələrdən biri kimi yazılıb. Şəhidlər son mənzilə möhtəşəm izdihamla yola salındı. Şəhidlərin dəfni nə qədər ağır səhnə olsa da, bir o qədər də qürur verici idi. Xüsusən ona görə ki, bu ağır gündə milli ləyaqət hissini qoruyub saxlayan xalq ona tuşlanmış silahlara, açılan atəşlərə baxmayaraq, qəhrəman övladlarının cənazələrini uzun yol boyu çiyinlərində daşıdı. Ümummilli lider Heydər Əliyev həmin günlərdə özünün və ailəsinin həyatını təhlükə altına ataraq Azərbaycanın Moskvadakı daimi nümayəndəliyinə gəlmiş, Kommunist Partiyası rejiminin Azərbaycanda həyata keçirdiyi qanlı aksiyanı qətiyyətlə pisləmiş, xalqımıza qarşı törədilən bu cinayətə günahsız insanların öldürülməsinə etirazını bildirmiş, təqsirkarların cəzalandırılmasını tələb etmişdir. Ulu Öndər Heydər Əliyev həmin günlərdə Azərbaycan xalqının kədərini bölüşməklə yanaşı, qanlı 20 yanvar hadisəsinə ilk həqiqi siyasi qiymət vermişdir. Şəhid qanı müqəddəsdir. Ona ən dəqiq qiyməti Ulu Öndər Heydər Əliyev verib. O qanın hər damcısında bizim xalqımızın qüdrəti var, xalqımızın qəhrəmanlığı var, xalqımızın milli azadlıq, müstəqillik arzuları vardır. O gecə tökülən qanlar müqəddəs qanlardır. Onlar bizim xalqımızın əsrlər boyu milli azadlıq, müstəqillik uğrunda tökdüyü qanlara qovuşmuş qanlardır. O gecə tökülən qanlar Azərbaycanın müstəqilliyini nümayiş etdirən milli bayrağımızın üstündəki qandır. Sonradan xalqın təşəbbüsü ilə ikinci dəfə siyasi hakimiyyətə qayıdan Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə 20 yanvar şəhidlərinin xatirəsini əbədiləşdirmək məqsədi ilə Şəhidlər Xiyabanında Əbədi Məşəl Abidə kompleksi ucaldılmışdır. Şəhidlər Xiyabanı Azərbaycanın 32 il əvvəl yaşadığı böyük faciənin nişanəsi olmaqla yanaşı, eyni zamanda xalqımızın yenilməz iradəsinin, milli ləyaqət hissinin simvoludur. Özündə ümummilli kədər və istirabı yaşatmaqla bərabər həm də mübarizlik məktəbidir. Burada hər gün müxtəlif yaşda insanlar görmək olur. Onlar şəhid məzarları önündə ayaq saxlayır, granit lövhəyə həkk edilmiş adları oxuyur. Burada uyanlardan qəhrəmanlıq dərsi alırlar. 20 yanvar günü isə Şəhidlər Xiyabanına əsl insan seli axışır. Ötüb keçən illər xalqın şəhidlərinə olan ehtiramını azaltmır. Əksinə, 32 il əvvəl baş verənlərin mənası zaman keçdikcə daha da aydınlaşır.
Xalqımızın azadlıq arzusuna qovuşub, hər birimiz müstəqil dövlətin vətəndaşı olmağımızla fəxr edirik. Şəhidlərimizin axan qanı, xalqın verdiyi qurbanlar hədər getmədi. Xəyal və arzular həqiqət oldu.